Лос-Анджелесте 28 май республика günü гейт олунуп, да этрафлы Америка тәмсилчимиз Лейла Джамал хабар берир. Азербайджан Демократик Республикасының яратылмасының 96-й ил дөнімі мүнасібәтійлә Азербайджанның Лос-Анджелестеки башконсулуғы тәрәфіннән зияфәт верілип. Тәдбірді Калифорния, Невада, Нью-Мексика, Орегон, Вашингтон вә Америка Бірләшмі Штатларының бір сыра дигер ғарп штатларының тәмсілчіләрі, Лос-Анджелес вилайетінің вә шәһәр мэриясының мәсул әмәкташлары, Америка Бірләшмі Штатлары Дөвләт Департаментінің нümayəndələri вә мүхтәліф icmaların üzvləri iştirak etdilər. Тәдбірдә чыгыш эдән Азербайджанның Лос-Анджелестеки башконсулу Нәсим Ағаев, Республика гününün Азербайджан өчен хусуси өнәм ташыдығыны, 96 ел önce мәс бу тарихтә ислам дөньясында ilk demokratik ve dünyavi respublikanın yaradıldığını kaydederek, bu mühteşem hadisenin Azerbaycan halkının milli dövlətçilik enenelerinin güclenmesinde müstesna rol oynadığını bildirdi. Müstəqilliyinin bərpasından sonra Azərbaycanın tərəqqisindən danışan başkonsul Prezident İlham Əliyevin rəhbərliyi altında Azərbaycanın sürətlə inkişaf etdiyini, regionun enerji, ticarət və nəqliyyat mərkəzinə çevrildiyini və beynəlxalq aləmdə mövqeylərini gücləndirdiyini diqqətə çatdırdı. Çox sevinirəm ki, burada sizinlə birlikdə Respublika gününü qeyd edirik. Dövlət bayramlarını birlikdə qeyd etmək bizim qarşılıqlı dostluğumuzu daha da möhkəmləndirir və Azərbaycanı daha yaxşı tanımağımıza imkan yaradır. Hawaii ştatının nümayəndələr palatasının üzvü Rida Kabanilla Azərbaycan Amerika Birləşmiş Ştatları strateji tərəfdaşlığının önəmindən bəhs edərək Respublika günü münasibəti ilə nümayəndələr palatasının spikeri tərəfindən imzalanan şəhadətnaməni baş konsula təqdim etdi. Daha sonra Kaliforniya və New Mexico qubernatorları, Los Angeles vilayəti, Los Angeles, Honolulu və Monterey şəhərləri tərəfindən Respublika günü münasibəti ilə göndərilən təbrik məktubları oxundu. Of the day of the Republic of Azerbaijan. Azərbaycanın Respublika günü münasibəti ilə xalqınızı təbrik edirəm. Azərbaycanın dinamik inkişafı nəticəsində onun adı 21-ci əsrin qabacıl ölkələri sırasında çəkilir. Ölkənizə gələcək illərdə də uğurlar arzulayıram. Leyla Cəmal Nicat Əliyev, Azərbaycan Televiziyasının Amerika Bürosu.